Salam, xoş gəlmisiz sizləri, əziz tamaşaçılar. Arandan kəpəcə veriləşinin növbəti sayında qadın və qızların gender əsaslı zorakılığa məruz qalmaması üçün preventiv tədbirlərin görülməsi məqsədi ilə maarifləndirmənin təşkili layihəsinin fəaliyyət çərçivəsində bugünkü veriləşimimizi təşkil edirik. Verilişimiz əsasən bildirək ki, gender əsaslı Bu mövsümdə demək olar ki, ilk dəfə müzakirə olunan gender əsaslı bir layihənin müzakirəsinə həsr olunur. Xatırladım ki, əvvəlki verilişlərimizdə də bir sıra qeyri-hökumət təşkilatları xətti ilə həyata keçirilən layihələr barədə ətraflı verilişlərimiz olmuşdu. Bugün, bu gün bu layihə sizə təqdim elədəcəyimiz layihə Azərbaycan Respublikası prezidenti yanında Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyə yardımı ilə həyata keçirilən bir layihədir və layihə Yeni Həyat Humanitar və Sosial Dəyaq İctimai Birliyi tərəfindən icra olunur. Biz bugünkü verilişimizə auditoriyalla yanaşı, ekspertlər dəvət etmişik. Ekspertimiz Yeni Həyat Humanitar və Sosial Dəyaq İctimai Birliyinin sədri Nailə xanım İsmayılova. İ digər qonağımız bu sahədə müstəqil ekspert Nəzakət xanım Balabəyov adır. Hər iki qonağımızı salamlayırıq. Hoş gəlmisiniz studiyamıza və o cümlədən auditoriyada dəvət almış qonaqlarımızı salamlayırıq və bugünkü verilişimizin əsas mahiyyətinə diqqətinizi cəlb eləyirəm. Xatırladım ki, bu tipli layihələr beyinhaq səviyyədə həyata keçirilən bir sıra istiqamətlərdə, baxmayaraq müxtəlif parametrlərdə istiqamətlənən layihələr olsa da, müxtəlif adlarda olsa da, əsasən gender əsaslı layihələr mahiyyət etibarı ilə ə, bizim ölkəmizdə də genderlə bağlı problemlərin aradan qaldırılmasında mühüm əhəmiyyət daşıyır. İlkin olaraq biz Nailə xanımə sual ünvanlayırıq. Nailə xanım ilk öncə təşkilatınız və layihə barədə, layihənin məqsədi, məramı barədə tamaşaçılarımıza məlumat verərdiniz. Buyurun. Təşəkkür. Sizin də qeyd etdiyiniz kimi, verdiyiniz məlumata görə bu layihə Yeni həyat monitor və sosial dəyək ictimai birliyinin ə, Azərbaycan Respublikası Prezidenti yanında Qeyri hökumət təşkilatlarına dövlət dəstəyi şurası maliyyə dəstəyi ilə həyata keçirilir. Layihənin ideya müəllifi, demək olar ki, ə, mənəm. Və biz bu istiqamətdə bir sıra layihələr həyata keçirtmişik. Ümiyyətlə məişət soraqçılığı ilə bağlı bilirsiniz ki, mətbaatdan da e, digər media qurumlarından da biz məlumatlara rast gəlirik ki, ümiyyətlə ölkəmizdə məişət soraqçılığı ilə bağlı e, həm işlər görülür, eyni zamanda qəbul olunmuş qanunun icrası ilə bağlı mühüm işlər aparılmaqdadır və bundan irəli gələrək elə həmin qanunun icrası ilə bağlı eyni zamanda aldığımız e, digər <coughs> cəmiyyətdə baş verən məlumatlar baş verən hadisələri ə, necə deyək əsas tutaraq çalışdıq ki bu sahədə biz də öz töfəmizi verək. Təbii ki layihə əsasən qız və qadınların ə, qadınlarla bağlı olan gender əsaslı məişət sıraqılığı ilə bağlı olan maarifləndirmə işidir. Maarifləndirmə işinin əsas məqsəni qabaqlayıcı tədbirlərin görülməsidir. Hı. Təbii ki burada mənə bərabər ə, iştirak ediyən ekspertimiz ə, Nəzəqət xanım da öz fikirlərini söyləyəcək. Çünki layihənin layihə rəhbəri mənəm və eksperti olaraq Nəzəqət xanım çıxış eləyir. Əlbəttə ki, biz də çalışırıq ki, ictimaiyyətə, geniş ictimaiyyətə, insanlara məlumatlar verək ki, baş verən hadisələr hamımız bilirik ki, üzür, amma hadisə baş vermədən öncə, yəni məhşət sonrakilik baş vermədən öncə biz bunun qabaqlayıcı tədbirlərini görürüz görək. Təbii ki, hamımızın evində qızlarımız var, qadınlar. Gender deyəndə biz tək qadınları düşünmürük, həm də əks cinsin nümayəndələri, yəni e, kişilərimizi də düşünürük. Də Amma də. bu layihə çərçivəsində əsasən daha çox qız və qadınlarımıza qarşı olan məhşə suraklıqından bəhs eləyir və çalışırıq ki, bizdə insanlarımıza apardığımız işlərlə əyni zamanda həyata keçirdiyimiz tədbirlərlə onlara geniş məlumatlar verək və gələcəkdə istər öz ailələrində, istərsə ə, məktəbdə, küçədə, qoşuda baş verəcək hadisələrin qarşısını ə, aparacağımız maarifləndirmə işi ilə ala bilərik. Təşəkkür edirik və sizin sözünüzə qüvvət xatırladım ki, qeyri hökumət təşkilatları vətəndaş cəmiyyətinin ən fəal bir hissəsi olmaqla yanaşı vətəndaşlara daha yaxın olan, yəni birbaşa onlarla birbaşa təmasda olan bir təşkilatlardır, belə demək mümkünsə. Və mövzumuza qayıdaq. Bildiyimiz kimi genderlə bağlı təkcə bizim ölkəmizdə, respublikamızda deyil, beynəlxalq səviyyədə qanunvericilik bazası formalaşdırılmışdı. Hal-hazırda demək Birləşmiş Millətlər təşkilatında gəbələ edilmişkindərlə bağlı gender bərabərliyinin standartları və mexanizmi haqqında sonra müxtəlif konvensiyalar var. Avropa Şurasının gender bərabərliyi strategiyası var. 2018-2023-cü illəri əhatə edir. Bundan əvvəl də davam elətdirilmişdi. 2014 2017-ci ilə qədər. Yəni bu tipli beyxah konvensiyalar, o cümlədən Azərbaycanın da qoşulduğu həm Birləşmiş Millətlər Təşkilatı səviyyəsində, həm də Azərbaycan Respublikasının daxilində genderlə bağlı qəbul olunmuş qanun-qanunlar və bu əsasda hətta dövlət orqanları, siz bilirsiniz ki, Ya Azərbaycan Respublikasında Dövlət Komitəsi mövcuddur. 2006-cı ildə, 1 oktyabr 2006-cı ildə gender bərabərliyinin təminatı haqqında Azərbaycan Respublikasının qanunu qəbul olunubdu. Ondan sonra isə 2010-cu ildə məşəhd soraçlığının qarşısının alınması haqqında Azərbaycan Respublikasının qanunu vardı ki, bu qanunla məşəhd soraçlığı, xüsusən ə, gender bərabərliyinin pozulması ilə bağlı ə, həm inzibati ə, hüquq pozmaları, həm də e, hətta cinayət əməli də sayılır, hansı ki, e, gender məhşə soracılığı ilə bağlı e, müxtəlif əməllər e, hal-hazırda Azərbaycan Respublikasının qanunvericiliyində təsbit olunmuş müvafiq e, demək inzibati qaydalarla tənzimlənir. Layihənin həyata keçirilməsi və layihənin parametrləri ilə bağlı biz xahiş edirdik necə Əqat xanımda öz sözünü bildirsin, ondan sonra auditoriya ilə birlikdə biz müzakirəmizi davam etdirəcəyik. Buyurun, nəzər çəksəm. Təşəkkür xanım. edirəm. Əvvəla sizə təşəkkürümü bildirirəm ki, bizə belə bir imkan yaratdınız ki, biz Siz biz də auditoriya ilə fikir mübadiləsi edək. Ə, mən ə, birincisi bu layihə ilə bağlı bir ki, söz demək istəyirəm. Bu laha çox ə, mühüm və aktualdır Azərbaycanda. Bu problem mühüm və aktualdır. Çünki, ə, gender əsaslı zorakılıqla ə, danışanda hər kəs daha çox ə, qadın və kişilərin hüquqlarının müdafiəsi olunması haqqında danışır, amma biz qız uşaqlarımızın, yəni qızlarımızın haqqında unutmamalıyıq və gender əsaslı zorakılıq haqqında danışanda daha çox məhşət zorakılığından zərər çəkən şəxslər olan qadınlarımız və qızlarımız haqqında hakkında danışmaq istəyirəm. Bunların içərisində erkən niqah ə, məsələsi də ə, öz yerini tapır. Əlbəttə ki, ə, Azərbaycanda ə, niqah yaşı artıq bəllidir, amma təəssüf olsun ki, erkən niqaha sevq olunmuş uşaqlar, ya yəni biz onlara daha çox uşaqlar deyirik, Onlar da Azərbaycanda mövcuddur. Və gender əsaslı zorakılıq gələn sözü gələndə ə, biz daha çox maarifləndirmə işini əhali arasında tək Bakıda yox, Azərbaycanın hər bir bölgəsində bu işləri aparmalıyıq. Çünki hər bir işin tanınması, hər bir işin ə, yəni uğurla görülməsi üçün birinci maarifləndirmə işi aparılmalıdır. Birinci əhali tanımalıdır ki, bu ə, məhsul ə, nə üçündür? Nə bizə nə nə dəstəy olacaq, nə kömək olacaq bizə. Və ə, bu layihə çərçivəsində bizim ə, görüşlərimiz olacaq. Ə, və mən özüm də istərdim ki, gender əsaslı zoraqçılıq ümumiyyətlə nə deməkdir? Xanımlarımız bilir ya, yox o barədə bir az məlumat alım. Çünki ə, biz bilirik, amma sizin də bilməyinizi istəyərdik. Aha, təşəkkür edirik. Çox sağ olun. Ə, əziz tamaşaçılar, Xatırladım ki, genderlə gender əsaslı problemlərin ümumiyyətlə respublikamızda bir sıra dairələrdə müzakirə olun edilməsi, gender əsasında yaranan problemlərin çözülməsi bu gün cəmiyyətimizdə aktual məsələlərdən biridir. Mən bayaq dedim, genderlə bağlı problemlərin aradan qaldırılması üçün həm beynəlxalq səviyyədə, həm ölkə səviyyəsində milli qanunvericilik formalaşdırılıbdı. Beynəlxalq səviyyədə ən mühüm bu sahədə olan konvensiyalardan biri də demək Avropa Şurasının qadınlara qarşı zorakçılığın və məşhət zorakçılığının qarşısının alınması və bununla mübarizə haqqında Avropa Şurasının konvensiyasıdır. Bu konvensiya, yəni keçildiyi yerə görə İstanbul Konvensiyası Hı. adlanır. Konvensiyada, demək, müxtəlif parametrlər, istiqamətlər götürülübdü. Bunlardan biri nəzərinizə çatdırım ki, Hı. demək, ictimai yerdə qadınlara qarşı seksual zorakılıq, təzik hallarının qarşısını dəmay alınması, zoracılığa bütün formaları, zoracılığın bütün formalarının aradan qaldırılması, o cümlədən xatırladım ki, zoracılığın bütün formalarının aradan qaldırılması ilə bağlı BMT səviyyəsində də qəbul olmuş konvensiya var ki, Azərbaycan Respublikası da həmin konvensiyaya qoşulubdu. Və bir də xatırladım ki, Lanzarote konvensiyası var. Bu da Avropa Şurasının konvensiyasıdır və həmin konvensiyada strateji məqsədlər götürülübdü. Yəni gələcəyə doğru Bu həm də dayanıqlı inkişaf mə ə, məqsədlərinin istiqamət parametrlərinə daxildir və bunların içərisində strateji istiqamətlər çox mühüm əhəmiyyət daşıyır. Mən sizin diqqətinizə qısaça olaraq o strateji istiqamətləri çatdırım. E, demək, birinci strateji istiqamət gender stereotiplərinin və seksizmin qarşısının alınması və onlarla mübarizə aparılması, ikinci istiqamət. Demək, qadınlara qarşı zoracılığın və məəşə zoracılığının qarşısının alınması və onlarla mübarizə aparılması 3-cü istiqamət, qadınların ədalət mühakiməsinə bərabər çıxış imkanlarının təmin edilməsi, 4-cü istiqamət, siyasi və ictimai qərarların qəbulunda qadınların və kişilərin balanslı iştirakının nail olunması, 5-ci istiqamət miqrant, qaçqın və sığınacaq axtaran qadın və qızların hüquqlarının qorunması və nəhayət 5-ci gender balansı ilə bağlı bütün siyasətlərdə və tədbirlərdə nailiyyət əldə etmək. Və bu məs bu strateji istiqamətlərdən biridir. Biri və o cümlədən bir neçə istiqamətdə də bu sahədə layihələr və o cümlədən dövlət siyasəti həyata keçirilir. Mən auditoriyaya müraciət eləyərdim. Gender balansı dedikdə, yəni qadın və kişi hüquqlarının bərabər e, gender bərabərliyi dediniz. Nəyi nəzərdə, nə başa düşürsüz? E, qadın hüququ və qadınların kişi ilə bərabər e, hüquqlu olması, zorakılığa qarşı mübarizə və bunun gendərdə rolu. Bax, bu məsələlərlə bağlı təbii ki, e, sizlərin də fikirləri həm ekspertlərimiz üçün, e, həm də tamaşaçılarımız üçün çox maraqlı olardı. Bəli, 6 yaşlı bağçanın tərbiyəsi nəviyyə nahidə Ə, müraciət eləmək istəyirdim ki biz yəni mən bağça tərbiyəçisi işçisi olaraq yəni bağçada oğlan uşaqları daha çox bağça uşaqlarımız var. Yəni qız uşağı bizdə yoxdur da, demək olar. Qrupbamda qız uşağı yoxdur. Hamısı oğlan. Azdır yoxdur. əlbəttə ha, ki, azdır. Hı. Yəni ə, bilmək istəyirdim nəyə görə bu qız uşaqlarını istəmirlər ki, dünyaya gətirsinlər. Ha. Yəni halbuki Siz... ə, bizim ehtiyacımız qız uşaqlarındır ən yəni, gələcəyin ana, anasıdır demək olar. Yəni bu qızlar. Çox gözəlsiz oldu. Mən bununla bağlı bir sıra ə, statistik məlumatları da araşdırmışam. Bunun böyük bir ə, problemi, dərin bir problemi bu selektiv abortlardır. Hı. Yəni ailə sadəcə oğlan uşağı isteyirlər, amma düşünmürlər ki, ə, o dünyaya gətirdiyi birincisi oğlan uşağının 20 ildən sonra ə ailə quracağı qız olmayacaq. Yəni düşünün bir rayon da daha çox ə, selektiv abortdan ancaq qız ə, qızları tərəf edirlər və oğlanlar doğulur həyata və sabahsu gün o rayonda, yəni o ərazidə ə ailə quracaq qız olmayacaq. Ondan başqa selektiv abortlar çox vaxtı öləmlə də bitə bilər. Çünki anaya da ziyan ola bilər, uşağa da ziyan ola bilər. Ya da ana biləndə ki, uşağı artıq qızdır, ailədən gizdin ya da Ə, həkimə getməyə imkan olmuyor. Yəni ailə baskısı olduğuna görə bir sıra dərmanlar içir. O dərmanlar da ə, o gələcəkdə o xanımə sabahsı gündə o uşaq ölməyə də bilər, uşaq dünyaya gələ bilər və sağlam kanı məhdud ə, uşaq, uşaq uşaq Hı -hı. ola bilər. Ona görə bunun fəsadatları çoxdur və əhali arasında Bu haqqda daha çox ə, işlər aparmaq lazımdır. Ailə izah eləmək lazımdır ki, ə, uşaqların, uşağın cinsinə görə ayırım etmək lazım deyil. Ə, hər bir cins, hər bir uşaq, oğlan olsun, qız olsun, ailə lazımdır və düzgün ailə planlaşdırılması olmalıdır. Təşəkkür edirik. Çox sağ olun. Əziz tamaşaçılar, bununla bağlı bildirək ki, ə, Azərbaycanda kifayət qədər ə, bu sahədə son dövrlər müvafiq işlər həyata keçirilsə, ancaq kifayət qədər problemlər mövcuddur. Və hə. bu problemlərin aradan qaldırılması təkcə bu və ya digər orqanın çiyinlərinə düşəcək qədər, yəni aparacaq qədər ağırlıqda, çox böyük ağırlıqda da və buna görə də burada ən əsas məsələ maarifləndirməklə cəmiyyəti bura qoşmaq, bütün, yəni bütünlüklə cəmiyyətin təkanı vasitəsilə bu məsələləri aradan qaldırmaq olar. Hə. Tarix boyu e, diqqətinizə çatdırım ki, gender məsələsinə münasibət tarix boyu cürbəcür olubdu. Məsələn, Sovet hökuməti təzə qurularkən Azərbaycanda bir-bir böyük bir proses başladı, çadranın atılması. Yaddınızdadır da bu tarix təhlillərindən də keçmisiniz. E, Hal-hazırda Bakıda Azad Qadın heykəli, məhz həmin dövrdə, Sovet dövründə qoyulmuş heykəldir və qadınların kişilərlə bərabər hüquqa malik olması bizim ölkəmizdə dünya səviyyəsində mən deyərdim ki, bir ilcə imza atmış proses olubdu. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti dövründə qadınlara kişilərlə bərabər səs vermək hüququ verilibdi. Mən tam əminliklə deyirəm ki, tarixdə həmin dövrdə nə Avropa ölkələrində, nə də Amerika Birləşmiş Ştatlarında belə bir hüquq qadınlara verilməmişdi. İlk dəfə Azərbaycanda, yəni e, müsəlman şərqində ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyəti dövründə verilmişdi. Qadınlar kişilərlə bərabər səsvermə hüququna malik olmuşdular. Səsvermə hüququ əslində insan hüquqları içərisində ən ali hüquqlardan biridir. Yəni insanın səs hüququnun alınması əslində onun azadlığının məhdudlaşdırılması deməkdir. Və bununla yanaşı ə, artıq ə, demək ə, Azərbaycan Xalq Respublikası bildiyiniz kimi çox az yaşadı və ə, Sovet hakimiyyəti adı ilə SSRİ dövründə ə, Azərbaycan ə, başevik Rusiya tərəfindən işğal olunduqdan sonra da bu proses həyata keçirilməyə başladı. Cəlil Məmmədquluzadənin əsərlərində də var. Gəzelmə məqsulzadə də bildirir ki, mən e, genderlə bağlı, yəni qadınlara azadlıq verilməsi, xüsusilə qadınların çadranı atması, azad, müstəqil həyata qədəm qoymasını alqışladım. Lakin bunun özünün də bildirir, bildirilir ki, bir mərhələ olmalıdı. Məsələn, mən deyim ki, e, ifrat bu dərəcədə, e, yəni genderlə bağlı Bəzən ifrat hərəkətlər olur. E, deyək ki, burada e, o elə bir həddə gəlib çatmamalıdı ki, o öz e, sərhədini keçmiş olsun. Bu e, belə deyək də, bəzən feministlər deyilər, feministlərin ən ifrat hissəsi e, ümumiyyətlə belə bir ideologiya e, ortaya çıxır ki, ümumiyyətlə kişiləri bir sinif kimi məhv eləyib ləğv etmək lazımdır. Bu da sərt təsəvvürdür. Yəni bütün günahı kişilərin üstünə atmaq Da, sadəcə burada balanslı bir, B yəni uyğun, elmi şəkildə əsaslandırılmış balanslı bir siyasət olmalıdır. Cəlil Məmmədqızadə vaxtı nə deyirdi? Çox maraqlı bir söz deyirdi. Deyirdi ki, mən çox sevindim və sevindiyimdən papağımı atdım göyə, amma əlimi uzatdım indiyənə qədər də papağımı tapa bilmirəm. <laughs> yəni o sadranı atandan sonra. <laughs> amma yəni bu hədd elə bir e, mərhələdə olmalıdır ki, qarşılıqlı hörmət əsasında e, qız uşaqlarına xüsusilə Peyğəmbər (əleyhissalam) Məhəmməd Peyğəmbər İslam dininin e, peyğəmbəri Məhəmməd Peyğəmbər bildirirdi ki, cənnət anaların ayağının altındadır. Hər bir kişi övladını dünyaya bir ana gətirir. Və həqiqətən də, yəni anaya hörmət Azərbaycan cəmiyyətində həmişə yüksək tutulmuş, çox yüksək bir ideologiyalardan olubdu. Və müxtəlif ailələrdə də buna münasibət çox müxtəlif çürdü. Məsələn, elə ailə var ki, orada belə deyək də, matriarxat dövrü yaşanır. Orda evin qadını üstündür, atamanlıq eləyir. Amma elə ailə var, məsələn, orada qadın tam hüquqsuz şəkildədir, kişi atamanlıq eləyir. Yəni bunların hər ikisi mənfidir. Hər ikisi çatışmayan haldır. Orda hansı ailədəki uşaq o zaman yaxşı tərbiyə alır ki, orada hər iki tərəfin bir-birinə bərabər və qarşılıqlı hörməti var. Düzümü? Buyurun arıxan, nə demək istəyirsiniz bundan? Əlbəttə mə'əm, siz e, çox incə məqama toxundunuz. Təbii ki, e, biz Azərbaycan ailəsiyik və bizim Azərbaycan ailəsində özünə məxsus xüsusiyyətlər var. Hə. Azərbaycan ailəsi bir institutdur. Biz hələ onu sona kimi öyrənə bilməmişik, amma e, Bugünkü gündə siz bir az feminizmdən bəhs etdiniz. Təbii ki, hər şeyin ifratı fəsaddlar törədir cəmiyyətdə. Bə Təbii ki, biz istəmirik ki ə, cinslər arasında ayr ayrı seçkilik olsun. Bu gətirib ə, fəlakətə çıxarda bilər. Onda dünya yəkişlərdən ibarət olmalıdı ya da qadınlardan ibarət olmalıdı. Bu da mümkün deyil. Allah Taala bizi yaradan da iki cinsi eni bağmayaraq ki, kişi cinsini əvvəl yaradıb, amma demək ki, qanuna uyğun olaraq eyni zamanda qadını da yaradıbdı. Bu ə, təbii ki, ə, təbii bir prosesdir daha doğrusu, belə demək istədim. Amma qaldı ki, ailələrimizdə olan uşaqlarımızla bağlı ə, bayaq bir az əvvəl xanım da qeyd etdi, bizim hörmətli ekspertimiz Nəzakət xanım da qeyd etdi ki, ümumiyyətlə ə, selektiv abortlarla bağlı ə bayaq istirdim bu fikrimi söyləyim yerinə düşdü bununla bağlı bilirsiniz ki milli məsciddə də Ə, müzakirələr oldu. Millət vəkilərimiz, hörmətli millət vəkillərimiz bu istiqamətdə bir müzakirələr apardılar və bununla bağlı ə, tədbirlərin görülməsi, hətta ə, belə deyək ki, onunla bağlı tədbirlər görülməsini üzrə təkliflər ne? irəli sürdülər, təbii ki. Siz də bilirsiniz, hamımız da cəmiyyət də bunu bilir. BMT-nin inkişaf məqsədlərinin içərisində biri də gender bərabərliyi ilə bağlı 17 istiqamətdən 17, biri də 17 məqsəddən biri gender bərabərliyidir. Əgər bu birbaşa da <coughs> dünyada bir qlobal məsələ olmasaydı hər halda BMT bu təkliflərən çıxış eləməzdi və bu gün bilirsiniz ki 2030-cu ilə qədər ümumiyyətlə bu məsələ ilə bağlı gender məsələsi ilə bağlı ə, böyük həm dünyada eyni zamanda bilirsiniz Azərbaycan da beynəlxalq konvensiyalara qoşulduğu üçün bu istiqamətdə tədbirlər həyata keçirir, hətta böyük layihələrə imza atırlar. Elə bir neçə gün bundan əvvəl onu qeyd etdim ki, mən özüm şəxsən türk dilli ölkələrin, ə, demək türk ipada, türk dilli dövlətlərin ə, qadınları arasında gender bərabərliyi ilə bağlı böyük bir tədbir keçirildim Milli Məclisdə və türk dilli ölkələrdən gəlmiş gözəl xanımlarımız bu istiqamətdə gözəl müzakirələr apardıq. Orada ə, həm ailə qadın problem ailə qadın və uşaq problemləri üzrə dövlət komitəsi, eyni zamanda BMT-nin Azərbaycan üzrə nümayəndəsi və digər Ə, dep deputat xanımlarımız, qərbi hökumət təşkilatları burada çıxış edirdilər və orada ə, müzakirələr zamanı ə, çox ma maraqlı məqamlara rast gəldik. Ə, məsələn, Ukraynadan ə, daha doğrusu, Ukraynadan bəlkə nümayəndə gəlmişdi. Daha sonra Özbək Özbəkistandan deyil, Qazaxıstandan, Qırğızstandan, Azərbaycandan, Türkiyədən və digər ölkələrdən və həmin müzakirələr zamanı xanımlar öz ölkələrində olan gender bərabərliyi ilə bağlı görülən işlərdən danışdılar. Eyni zamanda həmin bundan sonra görüləcək işlərdə birgə əməkdaşlıq lar haqqında təkliflər irəli sürüldü. Biz də ə, buna əsaslanaraq çalışdıq ki, belə bir ideyanı ortaya ataq, bu ideya uğrunda ə, öz fikirlərimizi söyləyə tədbirlərimizi keçirək və ə, biz də bir təşkilat olaraq ə, cəmiyyətə mesajlar verək. Təbii ki, bu mesajlar ola bilər ki, kimisə Ə, kiminsə fikri ilə üst üstə düşə bilər, kiminsə fikri ilə üst üstə düşməyə bilər. Amma biz öz maarifləndirmə işlərimizi aparmalıyıq. Mən təbii ki, istərdim ki, auditoriyada tək xanımlar deyil, eyni zamanda əks cinsin nümayəndələri də olsun. Varsınız, sizlər varsınız. Mən təbii ki, məvəzibim burada operatorlarımız var, hansı ki, əks cinsin nümayəndələridir. Onlar da sizin də ailənizdə xanımlarınız var, qızlarınız var. Amma biz hamımız birləşərək, biz hamımız əl-ələ verərək çalışmalıyıq ki, cəmiyyətimizi sivil cəmiyyət olaraq inkişafa doğru aparaq, irəliyə doğru aparaq. O zaman qələbiyyət bizim olur hər sahədə. Harda olar oluruqsa olaq, biz çalışmalıyıq ki, cəmiyyətimizi gözəl inkişafa doğru aparaq. Biz e Kiriyə baxsaq, əgər biz onda gərək 19-cu əsri yaşayaq, 18-ci əsri yaşayaq, amma biz ora qayıda bilmərik. Siz çadırdan danışdınız, amma ə, məsələn, bu gün mənə məndən inciməsin. Hörmətli tamaşaçılarımız bizə baxan hicablı xanımlarımız var. Ə, biz onlara da ə, çox böyük şəxsən mən özüm çox böyük hörmətlə yanaşıram. O onların yoludur. Hər bir insan hansı yolda olursa olsun, xalqa, millətə xeyir verəcək və onun e, necə deyim, evladlarının dünya görüşünə yaxşı mənada e, gözünü açacaq işlər görməli. Xanımların da burada olmağından istifadə eliyərək tövsiyə edərdim ki, e, nə oğlumuzu qızımızdan, nə qız qızlarımız oğullarımızdan fərqləndirməyək, onları ayrılıq seçkilik salmayaq, çünki bu uşaqların eyni zamanda psixologiyasına çox böyük təsir etmiş olur. Onlarda belə deyək ki, trauma yaradı. Bu travmanı biz övladlarımızı yaşatmamalıyıq. Bəl. Əksinə, biz onlara ə, bacısını daha so çox ə, hörmət etməyi, sevməyi, eyni zamanda qardaşına daha çox hörmət etməyə olaraq öyrətməliyik. Nadirxanım çox ətraflı və lazımi məlumat verdiniz. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə müzakirəmizi davam etdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra yenə verilişimizi davam elətdiririk. Xatırladıram ki, bu günkü verilişimizi əsasən qadın və qızların gender əsaslı zorakılığa məruz qalmaması üçün preventiv tədbirlərin görülməsi məqsədi ilə maarifləndirmənin təşkili layihəsi çərçivəsində təşkil edilibdi. Verilişimizdə əsasən gender bərabərliyi və qadınlara qarşı qadınlara, qızlara qarşı məhşət soraçılığının qarşısının alınması və buna qədər olan tədbirlərin həyata keçirilməsi ilə bağlı diskussiyadır. İndi mən e, yenə e, sözü e, ekspert Nəzəkat xanımə verirəm. Buyurun Nəzəkat xanım. Auditoriyaya sualınız ola bilər. Bəli, bəli. Auditoriyaya bir sualım var. Bu e, artıq sizə e, bu görüş zamanı aydın oldu ki, gender əsaslı zorakılıq nədir, məhşət zorakılığı nədir? bəs qızlarımıza, yəni qız uşaqlarımıza hansı bir forma var, hansı ki o formada zorakılıq göstərilir. Yəni bu tək Azərbaycanda deyil. Bir sıra müsəlman ölkələrində də var bu. A, bilə bir zorakılıq forması var, adı erkən niyəhtdir. Bilirsiniz ki, erkən niyəh Azərbaycanda artı 18 yaşından yuxarı olan şəxslərə ə daxil olunmur. Amma 18 yaşından aşağı olan şəxslər bu artı uşaqlardır, gənclərdir. Və 15-16 yaşında olan uşaqlar daha çox erkən niqahə səf qolunurlar. Bu da ə, həm ananın və gələcəkdə ananın, həm gələcəkdə doğulan uşağın üçün də ziyanıdır. Çünki erkən niqah bilirsiniz ki, bu rəsmi qeydiyyatda olan bir ə, niqah deyil bu qeyri-rəsmi nigahdır və ə, o qeyri-rəsmi nigahda dünyaya gələn uşaq səbəbi gün heç bir hüququ yoxdur. Elə üzülsən başqa bir tərəfdən, yəni fizioloji cəhətdən, cəhətdə, yəni, cəhətdən araşdırılıb ki, baya. yəni insanın normal, yəni uşaqdur, bu proses, baya. dünyaya gətirmək prosesi 18 yaşdan sonra daha məqsədəuyğun sədir. Amma biz bir şeyi unutmayaq ki, O erkən niqaha ə, götürülən yol çox vaxt ouşaq hansı ki, qız uşağı evdə olur, o uşağın ə, hüquqlarını əllə alır. Bircisi hər uşağın təhsil hüququ var. Hər uşağın. Erkən niqaha addım atan uşağın artıq təhsil hüququ alınır. Təhsil almayan uşağın özünün e, gələcəkdə peşə seçməyə, hətta bir iş seçməyə imkanı olmayacaq. Və bu artıq e, ailə qurduğu, yəni e, insanlardan aslı vəziyyətə düşür. Və e, dünya uşaq gətirməsi də bir problem olur, çünki çox vaxt ana və uşaq ölümü ə məsələsinə üzbə üz gəlirik. Hətta uşaq dünyaya gətirilirsə, 15 yaşında qızın dünyaya uşaq gətirilməsi necə uşaq olacaq? Mm. Ən çoxu sağlamlıq imkanı məhdud olan uşaqlar da dünyaya gələ bilərlər. Həmçində anaya da bir ziyan ola bilər. Ana da ölə bilər doğuş zamanı, uşaq da ölə bilər. Bax, bunun başqa bir fərqli variantı da var. Tutalım ki, erkən nikahda ə, uşaq dünyaya gəldi və hələ də heç bir sənəd bu qeydiyyatdan keçib, yəni nikah ə, haqqında heç bir sənəd yoxdur. Və qızın ə, ailə qurduğu ə, kişi artıq bu xanımla yaşamaq istəmir. Bu artıq qadınla yaşamaq istəmir. Baxmayaraq ki bu qadının artıq 16-17 yaşı olsa, biz artıq qadınla yaşamaq istəmir və onu evdən qovur. Ən yaxşı vəziyyətdə qızın atası anası qəbul edir. Yaxşı. Q qızın anası atası qəbul etmirsə, biz bilirik ki, konservativ ailələr də var. Və. və bu uşağın heç bir təhsili yox, heç bir peşəsi yox, dünya görüşü yox, yox niqah yox və uşaq qalır ortaqda. Çox vaxt da ata olan kəs, yəni uşağın atası uşağın imtina edir. Mənim. Deyir ki, uşaq mənim deyil və bunun məhkəmə prosesində getməsi, bu qan yoxlanılması, bu uzun və bahalı bir prosesdir. Mənim. Və bu qad bu artıq qadının, yəni 16 yaşında dünya uşaq gətirən qadının hansı dövlət qurumuna getsə də Orda ona deyirlər ki, sən öz sülğulasısən, hüquqlar, sənin hüquqların bu sahədə yoxdur. Çünki birincisi sənəd yoxdur. yoxdur, uşağın sənədləri yoxdur, sənin yoxdur. Xeyir heç bir şey edə bilmir Bəli. və qızın özünün ailəsi qəbul eləmeyəndən sonra Bəli. həyat yoldaşı da artıq ə, qoyub çıxıb gedəndən sonra biz ona boşanma demirik, çünki boşanma ancaq qey, ə, rəsmi qeydiyyatda olan nigaha deyirlər. Bu uşaq bu qadın 16 yaşında bir uşaqlı qadın ortaqlıqda qalır. Və nə olur? kimlərin əlinə düşür? İnsan tacirlərinin əlinə düşür. Məlum. Və bu artıq qadının, yəni 16 yaşında, 18 yaşında olan qadının həyatının puç olmasıdır, həyatın dağılmasıdır. O yanındakı uşaq nə olur? Ən yaxşı ə, vəziyyətdə dövlət müəssərlərinə verir, ya da ə, başqa bir variantda isə yanında saxlayır və uşaq ananın peşəssiz, təhsilsiz hansı yolla pul qazandığını görür və gələcəkdə yenə eyni həyatı yaşayır. Bu cür problemləri hansı dövlət orqunu tərəfindən ə, qeydə alınması və ə, mübarizə olunması haqqında ə, yazılar var. Da. Və mən istəyirəm bizim auditoriyadan ə, bir iki məlumat alım ki, belə bir hadisə olubmu? Olubsa, siz nə etmisiniz? Özünüzü təqdim eləyin. Yevlax şəhər 1 bir... Bir nömrəli tam orta məktəbi müəlliməsiyəm. Xeyr, bizim məktəbdə elə işlər olmayıb, amma bu belə biz baxırıq ki, çox geniş yayılıb artıq. Bəli. Bunun qarşısı alınmazdır. Düzdür, ata-ana ona sahib çıxsa da və yaxud çıxmasa belə onun qarşısı Almazdır. Kəb e, biz məktəbdən demirik, yəni Necə, yaxın ətrafdan, yaşadığınız ətrafda, ətraf olsun, lap hara olur olsun, heç öz rayonumuz olmasın, başqa bölgələr bəli. olsun, qarşısı alınmazdır. Amma bu iş çox yayılıb. Necə, qarşın, alınmaz Necə dedik, qarşısı alınmaz dediksin? Qarşısı alınmazdır. Ata ana yeyə durmursa, hətta biz televizora baxırıq, o bizimlə sən verlişinə. Orda da çox belə işlərə rast gəlirik. Baxırıq kimsə sahib çıxıb, amma kimlərsə sahib çıxmayıb, o küçələrdə qalır. Sizin nə məsləhət görərdiniz? Bir ziyalı kimi, nə, nə məsləhət? Bunun qarşısını kimi, alınması mən üçün? Mən bir ziyalı kimi belə fikri öz fikrimi deyə bilərəm ki, o ailədən irəli gəlsin. Buyurun, Malixan, buyurun. Çox sağ olun, təşəkkür, sağ olun, təşəkkür edirəm. edirəm. E, təbii ki, bu sizin subyektiv fikrinizdir, amma mən düşünürəm ki, e, hörmətli <coughs> Nəzakət xanım, yəni bu ictimaiyyətin fikrini bildirmək istəyirdi ki, görək ümumiyyətlə cəmiyyətdə belə hadisə baş verib, tutaq ki, veribsə də ə, ona qarşı münasibət necə? Çox təəssüf eləyirəm ki, ə, biz olduğumuz auditoriyalarda bu istiqamətdə ə, belə deyək ki, istər seminarlar olsun, istər təlimlər keçəndə biz də rast gəlirik Hı -hı. və görürük ki, çox zaman ə e, autor ya e, bu məsələ ilə bağlı susur. Hı -hı. Daha çox susqunluğa üstünlük verirlər. Deyək ki, qonşuda belə bir hadisə söhbətdən getmir, ümiyyətlə cəmiyyətdən gedir. Belə bir hadisə baş verəndə e, daha çox susurlar. E, deyək qonşuda baş veribdi. Digər qonşu e, o uşağın, o qızın və yaxud o oğlanın e, heç bir e, gələcəyinin e, olub-olmaması barəsində valideynə yaxınlaşıb bir kəlmə söz demir ki, sənin evladın uşaqdır və yaxud da bu olmaz. Ümiyyət qız ailə qurdurursuz. Bəl. Yəni burada məcbur etmə məsələləri də olur. Çox zaman ə, erkən nigahla bağlı məcbur etmə də olur, amma məcbur etmənin özü də yəni ə, bizim ə, qanunumuza görə müəyyən məsuliyyət daşıyırlar. Ə, amma çox vaxtı sanki biz bu məsuliyyəti heç hiss etmirik. Ümiyyətlə boyun qaçırırıq. Ə, amma düşünürəm ki, ə, mən yenə də əvvəlki fikrimə gəlirəm. Ə, cəmiyyət olaraq biz bu məsələ ilə bağlı öz ə, gücümüzü ortalığa qoymalıyıq. İctimai qınaq, hə, qınaq. Mənim, eyni zamanda qınaq qanunlarımız da var, hansı ki, qanunlarda müəyyən maddələr nəzərdə tutulubdur ki, belə hallarda hansı addımlar atılmalıdır? Hı. Mən e, nə Zəkiyyət xanımda sizdən bu cavabı gözləyirdim. Mən düşünürəm ki, e, bəlkə ola bilər ki, e, mən sizə görə mən səf fikir söyləyə bilərəm, amma nə qədər səf fikir də söyləsək, amma biz istəyirik ki, belə hallar ümumiyyətlə baş verməsin. Erkən nigah ümumiyyətlə cəmiyyətin bəlasıdır biz bunu qəbul etmirik çünki qanunumuz varsa biz hüquqi ölkədə yaşayırıqsa bizim qanunlarımız icra olunur və bu gün də həmin qanunlarla biz ə, istər ə, öz hüquqlarımızı istərsiz də digərlərin hüquqlarını müdafiə etməliyik. Ə, təbii ki, qanun öz yerində, amma ictimai qınaq deyilən Rəhim müəllim də söylədi ki, ictimai qınaq da olmalıdır. Ə, biz özümüzü kənarda tutmamalıyıq. Çünki qonşu da əgər hər hansı bir hadisə baş verirsə, nə zamansa o hadisənin pis tərəfləri bizə də gəlib çıxacaqdır. Biz bunu tamamilə cəmiyyətdən uzaqlaşdırmalıyıq, çalışmalıyıq ki, evladlarımız daha ə, xoşbəxt günlər yaşasınlar. Bu qədər. Tamam, təş təşəkkür edirik. Təbii ki, əziz tamaşaçılar, heç bir valideyn arzulamaz və istəməz ki, onun uşağı xoşbəxt olmasın. Hər bir valideynin arzusu öz övladını xoşbaxt görməkdir. Lakin istəmək hələ azdır. Yəni istəməklə yanaşı ailə münasibətləri elə qurulmalıdır ki, burada qadın-ki münasibətləri tamamilə şəffaf və doğru əsasda formalaşdırılsın. O ailələrdə uğursuzluq əmələ gəlir ki, orada məs münasibətlər bax ekspertlərimizin də dediyi kimi vaxtından erkən nigahlar ə kıs və oğlan uşaqlarına münasibət. Bunlar hamısı kompleks şəkildə ailə daxilində verilən tərbiyənin nəticəsi olaraq o ailənin xoşbəxt və ya hətta uğurlu və ya hətta uğursuz ailə olmasını nəticələndirir. Bununla bağlı diqqətinizə çatdırım ki, kifayət qədər Azərbaycan ədəbiyyatında, o cümlədən Azərbaycan kinosunda nə qədər ə, misallar var. Elementar məsələn Mehman kinosu Qaloşlu adam baxmısınız amınız? Yəni orada Məmmədxanın arvadını öldürməsi, ə, orada yəni birbaşa qadın zorakçılığına nümunədir. Bu nümunə 70-ci illərdən hələ 30 il 40 il qonundan əvvəl çəkilmiş kinolarda var bu. Və yaxud da Bəxt düzüyü son kinolarımızdan biridir. MÜZİK Ya Allah. Deyirəm, aymış müəllim. E. Görəsən, siz kişilər olmasaydınız, biz qadınlar nəyinərdik, hə? Orası elədir <laughs> ki, ay köpək, qırıq, bilmirsən, bilmirsən. <laughs> Əslində gender balansı uyğun olaraq kişi-kişi və qadın münasibətlərinin e, eybəcər formaları və yaxud da düzgün ədalətli yanaşma formaları həmin kinolarda açıq-aydın şəkildə cəmiyyətə aşkarlanır və cəmiyyətə bir növ maarifləndirmə metodu olaraq tövsiyə olmur ki, yəni uşaq tərbiyəsi, xüsusilə qız uşaqlarına həssas yanaşmaq, e, e, gender məsələlərində problemlərin yaranmaması məsələn birinci növbədə demək dövlət və cəmiyyətlə yanaşı ailələrin də üzərinə böyük məsuliyyət qoyur həm də valideyn məsuliyyətidir. Tamamilə ben. doğrudur. Hmm. Nəzərinizə can buyurun. E, mən auditoriyaya üzüm döndürüb bir şeydə maraqlanmıram. Yəni, Düzünü mən e, bu rayonda birinci dəfəyəm, yəni yəni belə görüşlərdə olmamışam əhalinin. İnşallah növbəti dəfələrdə də, də iştirak edəcəksiniz. Amma sizin fikirləriniz çox mənim üçün dəyərlidir. E, mən e, əsas bir dənə sualım varsa, biz məşəhəzərakil haqqında qanunna toxunduq və qanunda bir sıra ıı, müvafiq orqanlar var, hansı ki, onlar sizin hüquqlarınızı qoruyur. Mənim sualım sizədir. Ə, ailə daxili zorakılıq siz bilisiz nə deməkdir? Yəni psixoloji zorakılıq, iqtisadi zorakılıq, fiziki zorakılıq və cinsi zorakılıq. Bu zorakılıqdan hansısa birini ya da elə hər hamısını, yəni dördünü də görsəniz bir ailədə, sizin ıı, buna reaksiyanız nədir? ə qapanarsınız öz evinizdə, yəni heç bir şey eşitmirəm, o, ö, belə bir anlaşış var, üç meymunu oynayırsınız, yəni görmürəm, eşitmirəm, danışmıram. Yoxsa müvafiq orqanlara müraciət edərsiniz. O bir sualım məsələn, mü, müvafiq orqanlara müraciət etsən, bilirsinizmi hansı orqanlara müraciət etmək lazımdır? Mən sizə məlumat verim, əgər bu haqda məlumatınız yoxdursa, qanun müvafiq maddəsinə uyğun olaraq qısa və uzunmüddətli order var. Qısa müddətli order icra hakimiyyəti nümayəndəsi verir, uzun müddətli order yəni o qısa müddətli order yerinə yetirilməyəndən sonra ə, ə, uzun müddətli order verir 180 gün ərzində və onu məhkəməyə verir. Qısa müddətli order isə artıq məhkəmə tərəfin özürsüzam icra hakimiyyəti tərəfindən ə, E, zorakılıq e, göstərən şəxsə verilir ki, o e, qurbana, yəni zərəkilik e, çərədiyi şəxsə nə yaxınlaşa bilər, nə zəng edə bilər, nə qohumla xəbər çatdıra bilər. Yəni qısa müddətdir oradır bu, bunun üçündür. Məhz zorakılığında əgər cinayət e, prosesi yoxdursa, polisin heç bir işi yoxdur orada. Yəni polisin ailə daxili heç bir işi yoxdur. Sadəcə sizin rayon Şəhər icra hakimiyyəti nümayəndələri, onların icra hakimiyyətinin nümayəndəsi nəzdində məhşə zorakılıqna məruz qalan şəxslərlə bağlı monitoring var. Həmçinin də əgər ailə daxili zorakılıqda uşaqlar, yetkinlik yaşına çatmayan uşaqlar zərər görürlərsə, qurbana çevrilirlərsə, onda azyaxtılarla bağlı komissiya var. Siz ora müraciət etməlisiniz. Hə, başqa bir yerdən deyə bilərsiniz ki, bu mənim işim deyil. Mən o e, pis qonşu olmaq istəmirəm. Mən qulaqlarımı, ağzımı, gözümü yummaq istəyirəm, amma siz bir şey də düşünməlisiniz ki, bu gün siz sussanız, sabahsu gün o evdən kəfənnin bir e, cəsəd çıxa bilər. Bən yəni hardısı siz SOS siqnalını basmalısınız. Ə, mən üzr istəyirəm. Elə hadisələr olur ki, bəzən xüsusilə çox mənzilli binalarda yaşadıqda e, qonşular o vaxt işə qarışırlar ki, o zaman səsçik qopur. Hı -hı. Yəni bunlarınla rahatlıq olur. Amma əslində belə olmamalıdır. Və yəni, ya bəzən olur ki, ər arvadı döyür, saçından tutub sürür və o səs güyə qonşular bəzisi, hətta seyirçi mövqeyə yanaşır, bəzisi ümumiyyətlə sadəcə özünə bors bilir, polisa zəng elir ki, burada səs küyüdür, gəlin yığılışın. Yəni məsələ bundan ibarətdir ki, xüsusilə bizim üçün maraqlıdır ki, sizlərin münasibəti buna necə olar? Özünüzü təqdim eləyin zəhmətolsun. Əliyeva Aysir, 1 nömrəli məktəbdə. Buyurun. İndi bizdə o yoxdur, bilmirəm indi sizdə nə qədər. Mən yəni Rusiyada bir müddət yaşamışam. Orda o qədər hüquq qanun da də, dəqiqdir ki bir damcı səs, yəni uşağın da ola bilər ana səs tonunu qaldırar, həmin dəqiqə polisa zəng eləyir. Yəni ona görə də o ailədə deməlik ki, heç bir səs çıxmır, yəni problemdə yaşamır. Yəni mən istəyirəm ki Azərbaycanda da belə olsun ki, yəni onda ailələr daha, yəni səs tonlarını qaldırmazlar, hüquqlarda pozulmasın. Çox çox ə, belə fərqli bir təklifdir. Düz Azərbaycandan başqa digər ölkələrdə bu sahədə sırf polis zəng edirsiniz. Hə. Və o dediyim qısa və uzun, uzun müddətli orcdərl dərhal verilir. Yəni bir orqun tərəfindən, polis tərəfindən. Bizdə isə bunu iki yerə bölüblər. Qısa müddətli orcdur ki, bu ə, zorakılıq törədən şəxs bir müddət, yəni 30 gün ərzində üf- fikirləşsin, bəkən peşman olub onunçu. Əgər yerinə yetirmirsə orcduru, uzun müddətli orcdur artıq məhkəmə tərəfindən. Siz dediniz çox gözəl bir şeydir, amma Ə siz dediyiniz formada da polislərdə ə, sosial işçilər və psixoloqlar var. Yəni sırf polis, yəni bu cinayət işi ilə məşğul olur. Cinayət işi ilə məşğul olur, ailə işi ilə məşğul olmur. Hər polisdə, yəni başqa ölkələrin təcrübəsinə görə deyirəm, hər polisdə sosial işçi və psixoloq var. Siz sad dediyiniz Rusiyada da var belə bir şey. Amma Azərbaycanın qanunvericiliyi sadəcə hüququ verib icra hakimiyyətinə və ə, məhkəməyə. Əgər hansısa cinayət məsuliyyəti daşıyan bir törədilən bir hadisə varsa, əlbəttə ki, orada Polisi. bizim mühafizə orqanlarımız Bələ, mütləq ə, iştirak etməlidir və ə, onlar olmasa daha ə, pis ə, yönlərə çəkilə bilər. Təşəkkür edirik. Zəkixan, onu da qeyd eləyim ki, Ümiyyətlə qanunlar qəbul olunarkən Azərbaycanın milli mentalitetləri də mütləq nəzərə alınır. Hətta BMT-nin o, o deyən hər inkişaf məqsədlərində də ə, o məqsədlər həyata keçirilirkən onların milləşdirilmə məsələsi də bilirsiz ki, nəzərə alınır. Biz Azərbaycanlıyıq, bunu da unutmaq olmaz. Təbii ki, bizdə bilirsiniz ki, hətta ailədə belə deyək ki, narazılıqlar baş verəndə, tutaq ki, boşanma halına qədər gəlib çıxana qədər ailə üzvləri, böyüklər çalışırlar ki, yoluna, yoluna Barıştın, qoysunlar, tamam, iki insan arasında münasibətləri daha da yumşaltsınlar və barışıq mövqeyi tuturlar. Məs bizdə bundan irəli gəlir, amma sizin söylədiyiniz kimi, deyək ki, uşağa hər hansı bir kiçik bir zoraqilik tətbiq olunarsa, təbii ki, orada polisa zəng edilir. Bizdə amma çalışırıq ki, bunu E, icra hakimiyyətləri ilə bu məsələni yoluna qoyaq. İcra hakimiyyətləri də bilir ki, yeri icra edici orqanda onlara müəyyən səlahiyyətlər verilib, hətta komissiya orada e, fəaliyyət Səliyyət göstərir. göstərir. Ona görə də Yəni biz müqayisənə aparanda gərək elə aparaq ki, biz özümüzün Azərbaycanlı olduğumuzu da unutmayaq. Əlbəttə ki, mən Azərbaycanlı olduğumdan hər zaman fəxr eləmişəm. Siz də mənim kimi yəqin ki. Spesifik təbii ki, hər təbii bir millətin ki, özünün spesifik xüsusiyyətləri var. Bəli. Bəli. Çox elə təşəkkür edirik həm ekspertlərimizə, həm auditoriyaya, ona görə də bugünkü verilişimizdə müzakirə olunan məsələlərlə bağlı fikirlərinizi bildirdiyinizə görə sizə həm radio adından, həm televiziyadan münəttərliyimizi bildiririk. Beləliklə izləyicilər, bizə ayrılan vaxt sona çatdı. Çalışın zorakılıqdan uzaq durun və maarifləndirmə işinə dəstək verin ki, cəmiyyətimiz də sağlamlaşsın. Sağ olun, gələn görüşlərədək.